Xalqımız Azərbaycanın suverenliyini, konstitusiya quruluşunu bərpa etməsinin sevincini, qürurunu yaşayır. 30 ildən sonra ərazilərimizdə mövcud olan bozulanlardan qaldırılması, separatizmə son qoyulması beynəlxalq hüququn və ədalətin təntənəsidir. RTV Azertacə istinadən xəbər verir ki, bu fikirlər prezident İlham Əliyevin Şada keçirilən iqtisadi əməkdaşlıq təşkilatı Nazirlər şurasının 27-ci iclasının iştirakçılarına ünvanladığı müraciətdə yer alıb. Azərbaycanın daimi sülhün tərəfdarı və bölgədə sülh təşəbbüsləri nın müəllifi olduğunu diqqətə çatdıran dövlət başçısı əlavə edib. Stat regional məsələlərin bilavasitə region ölkələrinin iştiraki ilə həll edilməsi prinsipindən çıxış edərək Azərbaycan 3+3 əməkdaşlıq formatını irəli sürüb. Hazırda Ermənistan-Azərbaycan münasibətlərinin normallaşdırılması, sülh müqaviləsinin imzalanması və Cənubi Qafqaz bölgəsinin sülh və əməkdaşlıq məkanına çevrilməsi üçün tarixi şərait yaranmışdır. Statın sonu